Bəli, ötən gün Əlcəzairdə Ərəb Dövlətləri Liqasının 31-ci zirvə toplantısı keçirildi və samitə liqanın 22 üzv dövlətindən əlavə, az öncə də şahid olduq ki, fəxri qonaq qismində dəvət olunan cəmi 4 nəfərdən biri məhz Azərbaycan Prezidenti İlham Əliyev idi. Məlum həqiqətdir ki, bu amilin özü bir çox mətləblərdən xəbər verir. Bu, Azərbaycan Prezidentinin beynəlxalq nüfuzunun, dünyada ona olan inamın böyüklüyünün göstəricisidir. Biz isə sıradakı süjetdə Əlcəzairin Azərbaycanla oxşar taleyindən danışacağıq. Zirvə toplantısının vaxtı təsadüfən seçilməmişdi. 1 noyabr Əlcəzair xalqı üçün önəmli tarixdir. Uzun müddət fransızların müstəmləkəçilik siyasətindən əziyyət çəkən Əlcəzairlilər 1954-cü il noyabrın 1-də başlayan Milli Azadlıq Hərəkatı nəticəsində öz müstəqilliklərinə qovuşublar. Azərbaycanın tarixən dini və mədəni dəyərlərlə bağlı olduğu Ərəb ölkələri ilə yaxşı münasibətlər olub. Əlcəzairlə isə bizi həm də oxşar talelər birləşdirir. Bu ölkə nə az, nə çox. 132 il Fransanın işğalçılıq siyasətinin qurbanı olub. Necə ki, Azərbaycan əraziləri məhz həmin Fransanın dəstəklədiyi Ermənistan tərəfindən işğal edilib və uzun müddət talan olunub. Ermənilərin Azərbaycanlara qarşı törətdiyi 31 mart Xocalı, Bağanı Sayırım, Ağdaba, Ballıqaya və digər soyqırımlar kimi fransızlar da Əlcəzair xalqının soyunu kəsmək istəyib. 132 il ərzində 1,5 milyon Əlcəzairli qətlə yetirilib. Qarabağda bir ovuçluq erməninin statusuna görə narahat olan Fransa 11 milyonluq Əlcəzairliyə muxtariyyət verməkdən belə imtina edib. Fransanın Əlcəzairdə törətdiyi qətliamlar, insanlıq əleyhinə cinayətlər çoxsaylı sübut və faktlarla öz təsdiqini tapsa da hələ də cəzasız qalıb. Eyni ilə azərbaycanlılara qarşı bəşəri cinayətlər törətmiş Ermənistan kimi. Əlcəzairlə Azərbaycanı birləşdirən bir ortaq nöqtə də var – mina problemi. Bu il dövlət müstəqilliyinin 60-cı il dönümünü qeyd edən Əlcəzair hələ də mina və partlamamış hərbi sursat problemindən əziyyət çəkir. Eynən Azərbaycan kimi, Ermənistan işğal elədiyi Azərbaycan torpaqlarında 1 milyondan çox mina bastırıb. 2020-ci ilin 10 noyabrında üçtərəfli bəyanatın imzalanmasından bu yana minaya düşən azərbaycanlıların sayı 270-ə yaxındır. Azərbaycan Xalq Cümhuriyyətinin arxivini özündə saxlayan Fransa, Əlcəzairdən oğurladığı arxiv sənədlərini də geri qaytarmır. Parisdə Fransanın müstəmləkəsi olan ölkələrin xalqlarına məxsus kəllə sümüklərinin nümayiş etdirildiyi muzey var. Həmin 21 min kəllədən 500-ü Əlcəzairlilərə məxsusdur. Bu, həmin Fransadır ki, Bakıda Qənimətlər Parkının açılışını kəskin tənqid edirdi. Azərbaycan Prezidenti İlham Əliyevin Əlcəzairə səfəri zamanı Ərəb Liqası konferansında çıxışı və orada şəhidlərin memorial kompleksində xatirə kitabında yazdığı fikirlər əslində Fransanın əsl simasını üzə çıxartdı ki, Fransa Əlcəzairdə vaxtilə qətliamlar törədib, 1 milyon 500 min Əlcəzairinə qətlə yetirilib. Əsl qətliam törədən məhz Fransadır. Fransa son zamanlar yenə də Erməni pərəst mövqeydən çıxış edir. Fransa prezidenti Ermənistana dəstək verir. Bu cür siyasətdən sonra Azərbaycan da Fransanın vasitəsini imtina edib. Ona görə Əlcəzairin dəstək verməsi İlham Əliyevin və Fransanı Əlcəzairdən tənqid etməsi yerində idi və bu Fransaya bizim güclü mesajım idi. Əgər vasitəçi olmaq istəyirsiniz, tərəfsiz olmasa. Amma Azərbaycanı qınayan və yaxud tənqid edə biləcək son dövlət məhz Fransa ola bilər bu cür Əlcəzairdə törətdiyi vaxtilə qətliyama görə. Bir xristiyan ölkəsinin bir müsəlman ölkəsinə etdiklərindən danışdıq. İndi isə bir müsəlman ölkəsinin digər müsəlman ölkəsinə münasibətindən bəhs edəcəyik. İslam Respublikası İran. Azərbaycan tarixi ədaləti bərpa edərək öz gücü ilə torpaqlarının işğalına son qoydu. İndi münasibətlərin normallaşdırılması, kommunikasiyaların açılması, davamlı sülhün təmin olunması kimi region üçün həyati vacib məsələlərin müzakirəsi aparılır. Lakin belə bir şəraitdə İran əli hər yerdən üzülən Ermənistana qucaq açmaqla bölgədə vəziyyəti dəyişməyə cəhd edir. Ermənistanın başnaziri Nikol Paşinyan nə Praqada, nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin görüşündə, nə də Soçidə özünə həmfikir tapdı. Belə də son ümid yeri kimi İran qalırdı. Amma İrəvan unudur ki, Tehran öz müstəqil siyasətini yürüdən Bakıya təsir etmək gücündə deyil. Çox təəssüf ki, İranın indiki hakimiyyəti Azərbaycana hədəf götürüb təxribatçı açıqlamalar verilir. Azərbaycan da buna adekvat cavablarımızı, biz də adekvat cavablarımızı verir. Amma açıq-aşkar özünü müsəlman dövləti, İslam həmrəyliyinin əsas sayan İran, İslam torpaqlarını işğal edən,
Məscidləri dağıdan bir ölkə ilə çox sıx əlaqələr var. İndi də ona qaz nəqlini artıracaq. Amma bu bizi qorxutmur. Azərbaycan kifayət qədər güclü dövlətdir. Türkiyə kimi strateji müttəfiqimiz var. İranın əsil siması da, niyyəti də, Azərbaycana qarşı bədməramlı münasibəti də aydındır. Bu günlərdə bu ölkənin xüsusi xidmət orqanının nəzarəti altında yaradılan qanunsuz silahlı birləşmənin ifşası faktını xatırlatmaq kifayətdir. Yoxsa müsəlman ölkələrinin yetərincə yaxın olmasını özünə dərd bilən İranın Azərbaycana qarşı münasibətdə qeyri-adekvatlığını başqa nə ilə izah eləmək olar? Vəfa Şairova bugün üçün. 21 min kəllədən ibarət bir muzey yaradan ölkənin bizim sadəcə olaraq texniki avadanlıqlardan ibarət düzəltdiyimiz qənimətlər parkına irad tutmasını da hansı kəllə ilə, hansı təftər şuurla ediblər? Bunun özü də ayrıca bir sualın mövzusudur. Amma istər İran, istər Fransa, istərsə də onların havadarlıq etdikləri Ermənistan. Nə qədər istəyirlər bədməramda olsunlar, onsuz da bədməramlarında boğulacaqlar. Biz yenə də xoş məramımızla davam edəcəyik.